Bugün Emil Bedalov bizim qonağımızdır. Hal-hazırda Emilgilin evinin qarşısındayıq. 28 nömrəli mənzildə yaşayırlar. Qapını döyürük, görək qapını özümüzə kim açır. Əslində zvanok var, mən... Sən də bizə qapı dörsən. Xoş gəlmişsiniz, sağ olun, təşəkkür edirəm, xoş gəlmişsiniz. Buyurun, buyurun. Maraq eləmədik. Xoşdur, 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 nə narazılıq, buyurun. Çapar, Artıq Emil Bedalov'un evindeyik. Qeyd elədiyim kimi Emil Bedalov istidirin nəhayət ki qonaq oldu. Biz bir neçə dəfə Emili çəkmək istəmişik. Sadəcə işlərlə bağlı alınmayıb Emildə. Yəni nəyə görə çəkilmirdi bizim verişə? Təşəkkür edirəm. Yo, sizin verişi mən çox istəyirəm, çox da izləmişəm. Sadəcə olaraq qismətdən olub. Bir dəfə sonuncu dəfə mən rayona yola çıxırdım, zəng gəlmişdi sizin yaradıcıya yetən. Amma yox, mən böyük məzuniyyətlə sizin verişi çəkilirəm və elə bir hissəyədə də olmuşam. Və çox da maraqlı vermişdim. Emil, artıq neçə ildə evlisən? Artıq ikinci il olacaq, 4-5 aydan sonra, oktyabr ayında. Amma şükürlər olsun ki, yəni evlənəndə insan olur ki, peşmançılıq çəkir. Həm də nədənsə də indi narazı olur, amma mən çox sevinirəm ki, aləyəti qurmuşam. Səni də təbrik edirəm, Allah səni də xoşbaxt edəsin, bilirəm, sən də uğurlu aləyəti qurmuşam. Əsas ailə həyatı quranda gərək uğurlu olsun. Bir əsas da uğursuzluq oldu, həm öz həyatımda, həm də ailə qurduğum insan həyatımda da əsəb ki, problemlər yaranır və gərginlik içində olsun. Amma şükürlər olsun ki, hər şey yaxşıdır. Adətən şov biznesdə gənc müğənnilər, gec ailə qururlar və yaxud da ailə qurmaqları o qədər də uğurlu alınmır. Bu səndə uğurlu alındı, çünki qohumların da Yəni, belə deyək, qaynatan da bizim musiqi aləminin görkəmli sənətkarlarındandır. Yəni ki, bu da, yəni necə oldu ailə qurdun, necə oldu tanış oldunuz, belə mənə maraqlıdır. Danışmışsan, bəlkə də, istəyərdim ki, bizim verişdə danışırsın. Böyük məmnuniyyətlə, doğrudan mən çox sevinirəm ki, Firuz Əliyev kimi insanla, yəni qohum olduğum sənətkarımızla, həm çox gözəl sənətkardır, görkəmli sənətkardır, həm də çox gözəl insandır. Və çox gözəl ailənin, belə deyim də, başçısıdır, axsaqqalıdır. Çox sevinirəm ki, məhz elə insanın ailəsindən, yəni xanımdan ailəyəti qurmuşam, qohum olmuşam. Mən, üzr istəyirəm, yoldaşımı konsertdə görmüşəm. Konsertdə görmüşəm və qayınlarımla, yəni Əli Abbas, onlar musiqçilərdir. Onlarla bir konsertdə çıxış edirdi, Yaşıl Teatrda. Neçə günlərdir bizdə məşqlər olurdu. Amma mən bilmirdim ki, mən bunlarla qohum olacaq, amma həmən Əli ilə Abbası Münasibət var idi əvvəlcədən. Münasibət həm yaxınlıq olmuşdu orada, həm də ürəyimə yatmışdılar ki, yəni çox istəyirdim uşaqlar. Belə oldu ki, konsert günü xanımı gözüm tutdu, yoldaşımı gördüm konsertdə, amma bilmirdim Əli Abbasın başçısıdır və Firuz Əliyevin qızıdır. Antrakta gördüm ki, Əli Abbas yaxınlaşdılar. Məsələn, söhbət edirdilər xanıma, yaxınlaşına bildim ki, bəs bacı, qardaşlar filan biri ilə lab rahatlaşdım və sonra elə oldu ki, mənim ən yaxın dostlarımdan biri, ailəvi dostlarımdan biri, rəhmətli sənətkarımız Ədalət Vəzirovun oğludur, Kəmançan ifaçısı, ustad sənətkar. Onun oğlu Səfər Əli mənim dostumdur, çox gözəl doktordur, stomatolog və bilirdim ki, rəhmətli Ədalət müəllimlə Firuz müəllim çox yaxın dost olublar. Yığdım Səfər Əliyə, Səfər Əlinin anasından xayiş elədi ki, hə, belədir filan belə elə və o da təbii ki, sağ olsun bizə köməkli elədi və tez bir zamanda elçidə düşdü, tez bir zamanda nişan elədi və tez bir zamanda da toy elədi. Gənc atasan, öncə təbrik edirik. Maşallah, Allah bədnəzərdən saxlasın. Çox şirin, çox gözəl qızı var Emilin. Ümumiyyətlə, şov biznes nümayəndəsi olub. Ata olmaq çox məsuliyyətlidir. Çünki şov biznesdə özün bilirsən necə bir yerdir. Yəni ki, hər cür insan var, hər cür proseslər orada olur. Yəni sən də ki, şov biznesdə alınaçıq insanlardansan. Yəni biz bunu bilirik. Ata olmaq məsuliyyətini artırırmı şov biznes nümayəndəsi kimi? Ata olmaq ümumiyyətlə məsuliyyəti artırır. Və mən yəni ailəmi qətiyyən yəni, şov biznesə qatışdırmıram və ümumiyyətlə mənim üçün ailə həyatı başqa, şov biznes başqa. Amma çalışdığım qədər, yəni mən vaxtımı ailəmlə çox keçirdirəm və ailəmi çox istəyirəm. Allah və mənə qız, Allah təala qız evladı verir. Yəni qız evladının məsuliyyəti daha da böyükdür. Çünki oğlan elədir ki, biz özümüz yəni çalışmışıq, vuruşmuşuq, özümüzə nəsəl eləmişik. Amma gərək qıza həmişə nəzarət olsun, qızın üstündə böyük nəzarət olsun, tərbiyəvi nəzarət olsun və
belə də məsul atalığı gərək yerinə yetirəsən. Bir reallıq, bir gerçək var ki, Lift Reality Show'su sənə düşərli oldu, çox düşərli oldu. Həm qalib oldun, həm də ki orada insanların insanların sevgisini qazandın. Yəni orada insanlar Emili tam başqa cür gördülər. Biraz əsəbi, yəni show biznes nümayəndəsi kimi aparmırdın özünü. Bunun səbəbi nə idi? Bunun səbəbi bilmirəm nə idi. Orada mən ora gələndə özümə elə ancaq onu söz verirdim ki, ancaq səbir eləməliyəm, hər şey gözləməliyəm. Mən qeyri reality show'da olmuşam, orada da finalçı olmuşam. Yəni və ikinci reality show'du ki, Lift Reality Show. Mən maşın show'da olmuşam, mən sizin kanalda, lider kanalında. Ora gəldim, orada da mən 2 gün, 3 gün, 4 gün sustum. 5-ci gün elə oldu ki, bir haqqırsab oldu, orada biraz əsəbləşdim. 6-cı, 7-ci gün yenə sustum. Amma orada gərginliyi var idi və orada ümumiyyətlə gərək özün olasan, orada biraz başqa cür oldunsa, düz gəlmin, xalqdırsan. Maskalı insanlar çox idi orada. Ümumiyyətlə belə götürəndə, ofşi götürəndə pis, yəni heyətimiz yox idi, pis heyətimiz yox idi. Sadəcə olaraq 12 kvadratlıq bir balaca məkanda və 13 nəfər, hər show biznes adamları, hərəsində bir tiki var, hərəsində bir xasiyyəti var, ona görə də orada söz söhbət yaranırdı və elə insanlar vardı ki, istəyirdi özünü biraz ya böyük aparsın, ya ağıllı aparsın, amma orada gərək eyni idin və orada çalışıb mehribançılıqla yola verməliydin, geçsin belə. Amma olub ki, mən orada çox pis əsəbləşmişəm. Olub ki, hətta aparıcıya əsəbləşmişəm. Aparıcıya da əsəbləşmişsən. İndi biz Emil Bədalovdan aparıcıya əsəbləşməyinin səbəbini öyrənəcəyik. İndi isə liftdən olan görüntüləri izləyək, sonra söhbətimiz davam edəcək. Olsun, olsun, yardaşım. Xeyirli yerlə. Xeyirliyəsən. Sağ ol. Açın qapını, açın. Of. Mən çıxa bilərəm. Lift 2-nin qalibi Emil Bədalov NBC Bank'dan 25.400 manatı qazandı. Ala bilərsiniz. Lift Show'dan kazandım. NBC Bank'ın nümayəndəsi Emil Bədalov'a təqdim etdi 25.400 manatı. Əfqan da qalibdir. Emil Bədalov qeyd elədi ki, liftdə liftin aparıcısı Sərxan. Sərxana əsəbləşmisən? Nəyə görə əsəbləşmisən Sərxana? Sərxana münasibətimiz indi yaxşıdır və 2-3 gündən qabaq onun verişində qonaq edim. Orada Sərxanda bir məqamlar vardı ki, sual verirdi, sualın cavabını gözləmirdi. Cavab verən kimi sözünü kəsirdi, özü danışırdı. Və orada da elə bir gərginlik yaranmışdı ki, orada anlaşılmamazlıq olmuşdu. Onu istəyirdim ki, başa salın. Və Sərxan sual verir, Sərxan bəy sual verir, mən cavab verəndə sözümü kəsirir, cavab verəndə cavab verəndə. Axırda qışqırdım ki, bir dəqiqə deyən da. Deyən qoyun, mən də sözümü deyim, biraz əsəbləşmişdim. Orada da biraz ola bilər, tamaşaçı qarşısında pis görsən deyim. Ona görə də yeni üzr istəyirəm. Birdən Sərxanı görəndə elə başa düşürdüm ki, Sərxan girəcək liftin içində başlayacaq iştirakçı olmağa. Yəni o cür agresiv idi Sərxan. Hədsizlər üzrə ürəyinə salmışdı verilişini. Amma təbii ki, o verilişdə də o lazım idi. Elə insanlar da var ki, indi belə də cavan uşaqlardır. Görəm aradasa, bir sən nə qədər səs yollamışam. Məndə də rəspiçatka var, SMS-lər kimlər nə yollub. Deyirəm nömrəvi dinən, deyir mənə nömrəsini. Sonra gəlirəm, oturan maşında baxıram ki, nömrəsi yox. Bunun deməyin nə adı var? Bir də liftdən mənə bir şey maraqlı idi. Kim duyelə çıxırdı, qayıdıb deyirdi ki, dostluq duyelidir, qardaşlıq duyelidir. Bu, biraz qeyri-səmmi idi da, razılaşaq. Qeyri-səmmi idi, təbii ki, qeyri-səmmi idi. Sadəcə olaraq... Duyelin qardaşlığı olmaz. Üz-üzdən utanırdı, üz-üzdən utanırdı. Mən Eltonla duyelə çıxmışam, bir dəfə duyelə olmuşam Eltonla. O da, yəni, bizdə belə bir... Düzdə Elton bir məqamda nəyəsə düz başa düşməmişdi, biraz incimişdi mənlə. Amma mən də ona başa salmışdım və demişdim ki, incimisənsə özün bilərsən, amma haqqını incimirsən. İndi də Eltonla aramız çox yaxşıdır, dostluğumuz var filan belə. Və duel elə oldu ki, bizim duelimiz çox çətin oldu. Nə mənim duelimiz çox çətin oldu? Çünki o dueli gözləyirdilər, tamaşaçılar gözləyirdilər. Eltonla Emil biraz indi bizim ola bilsin biraz çox danışan ya çox biraz qeyri iştirakçılardan güclü bilirdilər ya filan belə.
Qrupların lideriydi, sən iki qrupun. Və o lift real show'da da 7 dəfə mən toxunulmaz olmuşam. O da bir göstəriciydi. Hə. Biraz çətin oldu, ağır oldu, amma yaxşı da SMS-lər gəlir Amerikana, həm mənə və elə oldu ki, qismətdən Allah'ın şükür ki, mən qalib gəldim. Bildiyin kimi, lift 1-də Aksana ilə Jin, yəni Ceyhun pulu yarı böldülər. Sən Əfqanla niyə pulu yarı bölmədin və yaxud da böldünmü? Yox, mən belə... Açığı çöldə şayələr gəzir ki, məhz Emil Bədalovla Əfqan Quliyev pulu yarı bölüblər. Yox, düz şayədir o. Çünki... O yani mənim əzizimdir, qohumumdur, yaxınımdır və onun mən eləməliydim. Bu yarı böldüz? Yarı bölmüşük. Yarı bölmüşük bəli. Bu ekskluzivdə haradasa demirəm bunu? Yox, buna bir dəfə sizinlə işlədirəm. Çünki rahatçılıqla dedik ki, Aksana ilə Ceyhun bölüb. Dedim, yəqin problem olmaz da qoymən nə deyim. Problem yoxdur, yəni qalibsənsə və istədiyin adama pulu bölə bilər. Bəli, bölmüşəm. Əfqandan tam yarı bölmüşəm. Çünki həm bir yerdə bir bölmüşük, ondan da əlavə o da finala gəlib çıxırsa, ikinci yerə ona orada nəsə düşməsə haqsızdır. Bu da verilişimizin özəlliyi və xüsusiliyidir ki, Emil Bədalov ekskluziv olaraq ilk dəfə bizim verilişdə istidirdi, açıqladı ki, liftdən udduğu 25400 AZN-i məhz digər finalçı Əfqan Quliyevlə tən ortadan yarı bölüb. Birinci dəfə doğrudan onu qeyd edirəm, inan ki, çöldə də soruşanda deyirəm, deyirlər bölmüşsən, deyirəm, yox, belə də biraz vermişəm, belə deyirəm. Əla, və bu mənim ürəyimə yax kimi yayıldı, çünki mən də sözün düzü mənə də deyirlər ki, yox, pulu verməyib zaten, amma mən inandırıcı gəlmədi, çünki... çünki mən də fikirləşirdim ki, bax, mən də Emil kimi hansısa bir reality show'da finala qədər gəlsəm və belə mənə yaxın olan insanla qalsam, pulu tən ortadan bölərəm, nə var ki? Təbii, o halda gərək bölməyəsən ki, finalistinlə kimlə ki qalmışsan, onunla aranda münasibət olmayar, nəsə konflikt olar, amma yaxşıdırsa münasibət mütləq bölməsin, heç qohum da olmasam, çünki o da əziyyət çəkib, 14-15 gün gəlib finala çatıbsa və ikinci yerdən ucuzub bir köpüyü götürməmək, o udardır. İnsan şəkər ola bilər. Musiqiçi olub, yəni fortepianada, nağarada, qoşada, qarmonda, yəni bütün musiqi aləmi tanıyır, Namiq Bədəlov olub. Mənim 5 yaşım ona da rəhmətə gedib və çox gözə sənətkar olub və hətta qaynatamla da dost olublar filan, qismətdən oldu ki, biz qohum olduq. Belə, bu yəni sənət mənim üçün hətta bir növ, mən 11 il skripkaç olmuşam, 4 il klarnetdə ifa eləmişəm, eyni zamanda rəqqas olmuşam. Eyni zamanda boksla Bakı Ayba çempion olmuşam və sonucda da yəni ifaçılıq mənim üçün rəhmətli atamın yadigarı, bir növ yadigarı kimi atamın sənətini davam elətdirəm. Bəs atanın lent yazılarını dinləyirsənmi? Yəni bir var mı nələr? Məlim maşında da var, lent yazıları da var, dinləyirəm. Video görüntüsü də var, eləmi? Görüntülər də var, izləyirəm. El olub ki, toya gedmişəm, toyda oxumuşam, çölmüşəm arxaya ki, bütün arxada musiqiçilər ağlayır. Yəni, elə... Zahirən bənzərlik çoxdur mu? O, bənzərlik çoxdur, hədsizlər çoxdur, amma o məndən daha da qamətli olur. Heç kimsəyə söylənmədən, hasretini bilmədən, gizli-gizli görülmədən, yalada buluşuz, bu şarkına qamışıq. Hiç kimseye söylemeden, hasretimiz bilmeden, gizli gizli görünmeden, dünyada buluşuz, bu şarkıyla kavuşalım. Yaşla olsa bela
şarkıyla buluşuruz, bu şarkıyla buluşuruz, bu şarkıyla buluşuruz. Dedin ki, klarnet ve skripka ile de məşğul olmuşsan. İndi boş olanda eline alet